Fransanın Avropa və Xarici Şəhər Nazirliyinin Ermənistan tərəfinin 11 aprel tarixində Laçın rayonu istiqamətində yerləşən mövqelərimizə qarşı təxribatı ilə əlaqədar Ermənistanı dəstəkləyən 12 aprel tarixli bəyanatı reallığı əks etdirmir. 25 ilə yaxın müddətdə Azərbaycan-Ermənistan münaqişəsində vasitəçi olarkən Ermənistanın təcavüzünə və işğalçı siyasətinə qiymət verməyən, münaqişənin həllinə çalışmayan Azərbaycanın işxala son qoyaraq müzakirəni təkbaşına həll etməsindən sonra ölkəmizə qarşı qara axma kampaniyası aparan Fransa bu bəyanatla növbəti dəfə qeyrədalətli mövqe nümayiş etdirib. Üçtərəfli bəyanata və Fransa prezidentinin də iştirakçısı olduğu Praqa görüşünün nəticələrinə uyğun olaraq Ermənistanı Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə hörmət etməyə çağırmayan, Azərbaycan ərazilərindən Erməni silahlı qüvvələrini çıxarmağı Ermənistandan tələb etməyən Fransa tərəfinin bir tərəflə əsasda yalnız Ermənistanın ərazi bütövlüyünə hörmət edilməsinin vacib olduğunu bəyanatda bildirməsi Fransanın ölkəmizə qarşı qərəzinin nümunəsidir. Fransa tərəfini Ermənistanın növbəti təxribatlara təhrik edən, revanşist qüvlərə dəstək verən bu kimi bəyanatlardan çəkinməyə çağırırıq.